Sorunun galibi. Bravo. Bravo. Ben sizi tebrik ederim. Ve büyük memnuniyetle bu mükafatı size takdim ederim. Buyurun. Kız enerji de var burada diyor. Divare Hanım, siz detektivlerimizi ne vaziyete koydunuz? Onlar hiç bilmediler ki. Deyirler, kişidir. Yok, hanımdır. Kişidir, hanımdır. Ve tapa bilmirdiler. Kişi kimi hanım? Dilara, vahşi, yırtıcı energetikası, mühteşem sesi, biri-birinden farklı nömreleriyle sözün əsr mənasında maskanın qalibidir. Çok sağ olun. Akşamınız xeyir olsun. Ben biz çok heyecanlıyım aslında. Bütün sözler yadımdan çıxıb. Birinci teşekkürümü bildirmek istedim herkese. Kim destek olmuştu mənə? Çok sağ ol demek istedim size. Çünkü siz her defa kıymetlendirirsiniz, değer vermiştiniz benim çıkışlarıma. Ve ben böyle deyordum, canavarıydım. Yani hanım değildim, canavarıydım. Ve hatta yani her şeyi değiştirmiştim. Gezmeyi, yani hareketleri, her şeyi. Ki siz fikirleşirsiniz ki ben kişiyim. Ve ben çok şadım ki alındı. Ve ben demek istedim ki... Ben inanmırdım ki ben galip geleceğim. Niye? Çünkü siz bilirsiniz ki müsabiqələrdə yani şans olmur məndə. Ama siz bu şansı artık mənə verdiniz. Çok sağ olun. Kim ses vermişti, kim destek olmuştu. Yani siz olmasaydınız ben galip gelmezdim hakikaten. Ve çok sağ olun. Başka şovun galibi Dilara Kazımova. Murad. Aslında en ilk verilişdə, ən ilk buraxılışda OKB-nin məşhur rapini bizə təqdim edəndən sonra müzakirələrdə Dilarə Kazımova adı səslənmişdi. Ələl xüsus o ipucuda 1984 rəqəmini gördük. Dərhal Wikipedia, Google, nə bilim, hələ sonra növbəti ipuclarında mənim babamın adına küçə var məsələsini Allah şahiddir ki, biz beşimiz necə bir yerdə oturmuşduq. Da zəng eləmədiyimiz idarə, Bakı Şəhər İcra Hakimiyyəti. Ay, sizin... Tapa bildiniz babamı. Axır ki, tapa bildik, bəli. Həqiqətən də bütün bu ipuclar bir araya gəldi. Amma yenə tərəddüd edirdi. Çünki arada bir bizi şöyle Səfər Əliyevaya göndərirdin. Nə bilim, Qaya qrupuna göndərirdin. Bizi dağa dırmaşdırırdın. Elnur Hüseynov deyirdik. Bəli. Bu versiyada var idi. Samir Cavazade. Samir Cavazade. Bu saniyeyə dək tam əminlik həqiqətən yox idi. Yəni bu sənin uğurundur. Bravo. Dilarə. Can, çox sağ olun. Həqiqətən. Bu çətin yolu sən elə parlaq şəkildə keçdin. Mən özüm üçün, mən səni Avrovijna hazırlaşarkən, Milk and Kisses qrupunda olarkən ictimai televiziyada ilk dəfə görmüşdüm. O vaxt məni ekspert kimi dəvət etmişdilər. Və mənim yadımdadır ki, qabağımda belə çəlimsiz, balaca, amma iddiaları özündən 100 dəfə böyük bir qız görürdüm və məhəttəl qaldım ki, sən arzulara bax, sən istəyə bax, sən bax bu mətinliyə bax ki, mən bunu eləyəcəm, mən bunu eləyəcəm. Sən bilirsən ki, mənim səndən çox xoşum gəlir. Çox, oxumağından, xasiyyətindən, mərd olmağından xoşum gəlir və mən çox şadam ki, düzdür, biz axıra kimi bilmirdi. Hətta mənim həmkarlarım mənə irad bildirdi. Sən yeni ildə doğuşan kimi çıxanda, onda düzdür, bəlkə başqa fikirlə dedin ki, 12 ildən sonra onsuz da doğuşan ili gəlirdi. Mən dedim ki, bu Dilarədir və bu demək istəyir ki, mən hələ canavar kimi qayıdacam. Mənim həmkarlarım mənə məzəmmət elədi ki, ola bilməzi, bir nəfər iki dən maska geyinə bilməz. Mən sənin içində olan o parlaq artisti alqışlayıram. Mən səni yenidən tanıdım, mən səni kəşf etdim, tamaşaçılar səni kəşf etdi. Və mən inanıram ki, Azərbaycanda hər bir say seçmə konsertdə mütləq Dilarə Kazımova olacaq. Bu, əlində saxladığın o mükafat, o sənin haqqı alanı. Eşq olsun sənə. İlk olaraq, Dilarə xanım, məhz canavar maskası arxasında Dilarə Kazımovadır versiyasını deyən Coşkun Rəhimov olmuşdu. Sağ ol, ayağa sağ ol. Hə, hə, amma verilişin sonunda imtina elədi. Yəni, Dilarə o dəyişildiyinə görə,
yəni mahnılara, musiqiyə, yəni insan nə qədər dəyişilərmiş, insan səhnədə nə qədər başqalaşarmış, amma bir obraz olaraq, bir canavar olaraq, gəh deyirik erkəkdir, gəh deyirik yox, dişi canavardır, gəh deyirik erkək canavardır. Yəni, halal olsun sənə, yolun açıq olsun, sən haqqını verdin o qalibiyyətin, halal olsun sənə. Nigar Cəmal və bəzən hətta Muradın bir sözü var idi. Deyir ki, Nigar, bax, canavar sənə necə baxır. Delə əsl mənada, yəni canavardır. Yəni biz deyirdik, gəx qızdır, gəx oğlandır, amma konkret canavardır. Niyə bugün mən demişəm ki, mən çox istərdim ki, sən yenidən, əslən mən demədim yenidən, ki, sən bizi Eurovision müsabiqəsində təmsil edəsən, çünki sən bizi təmsil edəndə mahnı gözəl idi, amma o sənin mahnın deyildi, o sən deyildi. Bax, indiki canavar əslində sənin içində həmişə var idi, bax, bu canavar. Və mən düşünürəm ki, mən doğrudan da çox istərdim ki, sən yenidən bizi Eurovision müsabiqəsində təmsil edəsən və yəni öz necə deyirlər... Alqışlayıram. Da. İstəyədimi orada bir daha göstərəsən. Bəli. İmna Samusibədə özünü oynayasan, yəni özün necə varsan, özünü göstərəsən o səhnədə. Mən hələ bir yuxu görürəm və fikirləşirəm ki, mən birdən oynayacağım. Çünki həqiqətən, yəni, iştirakçılar çox süper idi, həqiqətən. İştirakçılar da çox sağlamı istəyirəm. Yəni, heç kimin inciməsin, amma məncə 4 iştirakçı ən, belə, necə deyim, maskaları sevən və maska ilə özünü bir hiss eləyən qalıblar, belə deyək. Və mən onları çox sağ ol demək istəyirəm. Çünki həqiqətən, yəni, hər kəs, yəni, hər dördümüzdən, hər iştirakçı, hər maska, bəli, ortası iştirakçı, hər maska, yəni, dördümüzün maskası, necə deyim, layiqli idilər. Qalibsiz siz, qalib. Çox sağ olun, bilirəm. Görürsünüz, yenə də obursa maskalara fikirləşirəm. Dilara, sən söyləyirsən ki... Favoritiniz canavar! Ürəyim gedir, ürəyim gedir, ürəyim gedir. Bax, bunu söyləyirəm və istəyirəm sənə çatdırım o emosiyalarımı, çatdırım canavarı olan sevgimi. Sən bu dəqiqə söyləyirsən ki, inana bilmirəm, sən bu qədər istedadlı olduğun təqdirdə necə təvazökarsan? Mən sənin təvazökarlığının qarşısında başa eyirəm və səni bir daha ürəkdən, ürəkdən alqışlayıram. Dilarəm, əzizimiz, bu bayrama görə, bu ifalara görə, bu həyəcana görə, bu təlatümə görə mənim qəlbimdə bu canavara oyatdığın tək mənim yox, çoxlarımızın və hamımızın sevgi oyatdığına görə bu obraza sənə dünyalar qədər təşəkkür etsəm azdır. Var ol, yaşa və yarat. Sənə də o yaraşır ancaq. Çox sağ olun, həqiqətən, çox sağ olun. Mən bilməm, sizə canavar deyim, yoxsa Dilarə Kazımova deyim. Ya da doğuşam. Məndən zəhmət olmasa iki sualıma cavab verin. Bir, niyə görə ilk verilişdən mənimlə yola gedmirdiniz? Gedirdiniz, gəldiniz, dişləyirdiniz, qorxudurdunuz. Qanun şirin gəlir ona görə. Yenə başladım, ha? Qanun şirin gəlir. Və geri gəlmişkən obraza girdiniz. Bu obraza girəndə hansı hissləri keçirirdiniz Dilarə xanım? Mən maska ilə kimiyə yaşadım. Həqiqətən, yəni, alter ego Murad bugün düz vurguladı ki, alter egomu, yəni, səhnə çıxanda mən demişdim ki, artıq canavar, yəni, səhnə sənindir. Artıq mənim deyil, yəni, Dilarə Kazım deyil, canavarın səhnəsi idi. Ona görə mən dedim ki, canavar, səhnə sənin, nə istəyirsən elə. Və hətta mən, siz görmüşsünüz, mən Dilarə olar heç vaxt, yəni, oppam varam. Yəni, belə bir emosiyalar çox göstərmirəm, amma canavar, yəni, fikirləşir ki, niyə göstərməyəsən emosiyaları bu? Niyə sən, yəni? Canavar sənin zəncirlərini qırdı. Maraqlı bir daha bir məqam var. Dilarə Kazımova həm də 31 dekabr tarixində Faiq bəy dedi. Dovşan olmuşdu. Dovşan və canavar. Tamam fərqli xüsusiyyətlərə malik. Necə oldu ki, onları nə birləşdirirdi? Amma ipuçları orada var idi. Çünki canavar çıxış eləyəndə, məsəl üçün, dovşanlar fonda iştirak eləyirdilər, rəqs eləyirdilər. Və niyə? Çünki mənim adım tez-tez səsləndirdiyi üçün şonun prodüserləri mənə təklif elədilər həm maska qonaq kimi iştirak etməyə və bu detektivləri biraz çaşdırmalı idi. Və mən rastlaşdım, çünki
Mənim üçün həqiqətən canavar da olmaq, dovşan da olmaq, yəni çox xoş idi, çox xoş gəldi. Amma iki obraz müxtəlif idi. Çox bəli. Müxtəlif idi. Dovşan bir cür idi. Dovşan belə işvəli nazlı, belə şirin bir obraz idi, personaj idi, amma canavar belə canavar idi, canavar, qurd, yalquza. Brutalni. Bəli, brutal, xarizmatik canavar. Və təbii ki, biz sizi bir daha təbrik edirik. Çünki siz Maska Show'nun qalibisiz Dilarə Kazımova. Çox sağ olun. Və qeyd etmək istəyirəm ki, hörmətli tamaşaçılar, həqiqətən canavar maskası çıxdığı andan etibarən hər kəsdə heyrət hissini yaratdı. Buna görə bir daha sizə dərin təşəkkürümüzü bildiririk. Və Maska Show'nun birinci mövsümünün son saniyələrini yaşayırıq. Qeyd edim ki, biz bununla Maska Show'nu yekunlaşdırırıq. Amma Dilarə xanımın bugünə qədər super finalçı, qalib olduğu günə qədər müxtəlif ifaları, mahnıları ifa etdi. Və görəsən, hansı mahnı sonda ifa edəcək? Şivulf. Əslində, mən mahnı oxuyanda Şivulf, yəni canavar, amma qadın canavar. Bu dəfə canavar kimi yox. O canavardır. Dilarə Kazımova kimi ifa edəcək. Və beləliklə, mən sizi, hörmətli tamaşaçılar, Maska Show'nun qalibi Dilarə Kazımova ilə baş-başa qoyuram. Birinci mövsüm yekunlaşdı. The past and the change.